Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Azad Azərbaycan televiziyasında günün əsas buraxılışına təqdim edirik. Şimal Kipr Türk Cumhuriyyətinin prezidenti Ersin Tatar prezident İlham Əliyevə zəng edib. Ersin Tatar Azərbaycan Milli Məclisində Şimali Kipr Türk Cumhuriyyəti ilə parlamentlər arası əlaqələr üzrə işçi qrupunun yaradılmasına görə prezident İlham Əliyevə təşəkkürünü çatdırıb. Dövlət başçısı parlamentlər arası əlaqələr üzrə işçi qrupunun yaradılmasının xalqlarımız arasında əlaqələrin daha da güclənməsinə töhfə verəcəyini qeyd edib. Ötən gün Azərbaycan ordusunun mövqeyləri 30 dəfə atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə aprelin 5-i saat 21:55-dən 23:20-yədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Müsürkənd Basarkeçar rayonunun Aşağı Şorca, Yuxarı Şorca, Günəşli və Gorus rayonunun Ərəvüs yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Əlibəyli, Daşkəsən rayonunun Xoşbulaq, Kəlbəcər rayonunun Yerlicə, Zəylik və Laçın rayonunun Cağazur yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Xocalıda kütləvi məzarlıqdan tapılan daha iki nəfərin qalıqları bugün dəfn olunub. Xocalı soyqırımı zamanı itkin düşmüş Vaqif Məhərəmov və həyat yoldaşı Bəsirə Məhərəmova Zabrat qəbirstanlığında torpağa tapşırılıb. Xocalıda qalıqları tapılan Vaqif Məhərəmovun bacısı Sevda Xanlarova deyir ki, 1988-ci ilə qədər Xankəndi şəhərində yaşayırdılar. Ermənilərin törətdiyi cinayətlərə görə Xocalıya köçərək orada da məskunlaşmağa məcbur olublar. Oradan ermənilər ev eşimizi yandırdılar. Yenə çıxmadıq, gəldik Xocalıya ki, Azərbaycanlılar çoxlu təşkil eləsində deməsinə burada Azərbaycanlı yaşamayır. Qardaşlarım Vaqif də Murad da çox əzab əziyyətlər çəkdilər. Orduya yazıldılar. 26-sında Vaqifdən heç xəbərimiz də olmadı. Murad bir neçə gündən sonra meşə ilə gəldi çıxdı. Vaqiflə yoldaşından heç xəbərimiz də olmadı ki, necə oldu. Xocalı hadisələri zamanı Vaqif və Bəsirə Məhərəmovlar övladları ilə bir yerdə Ağdam istiqamətinə keçirlər. Daha sonra Vaqif heç cür aram ola bilmir və digər Xocalı sakinlərinə kömək etmək üçün geri Xocalıya qayıtmaq qərarına gəlir. Bəsirə də həyat yoldaşını tək qoymur, onunla birgə qayıdır. 5 övladını baldızına əmanət edir. Bir neçə gün sonra isə Vaqiflə Bəsirənin itkin düşdüyü xəbər verilir. Gəlinimizə etibarlıydı. 5 uşağın əziz qardaşımı bilmişdi. Gerə tapılanda da ikisi də bir yerdə tapıldı. Öz yaşadıqları yerdə. 32 ildir gözümüz yoldaydı. Qulağımız səsləyib. Görüb, bəlkə sağ olarlar. 27-sində biz bildik. Fevral ayın 27-sində ki, Xocalıda bərk qırğın olub. Bir ay Ağdamda qaldım və bu Ağdamda qaldığım müddət ərzində biz nə qədər soraq elədiksə, bacımdan heç bir məlumat toplaya bilmədik. Allah şəhidlərimizə rəhmət eləsin. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun əməkdaşı Cəmil Ağayevin sözlərinə görə, hazırda işğaldan azad olunan bütün ərazilərdə axtarış qazıntı işləri aparılır. Proses nəticəsində növbəti kütləvi məzarlıqların tapılacağı ehtimal olunur. Aparılan ekspertizanın nəticəsi də bir daha onu göstərir ki, bu şəxslər sağ salamat girov götürülmüş, sonradan isə onlara küt alətlə zərbələr endirməklə qətlə getirilmiş, bəzilərinə yaxın məsafədən atəşlər açılmışdır. Hazırda ən böyük problem ərazilərin minalarla çirklənməsi məsələsidir. Ona görə biz sistemli şəkildə ərazilərin sifarişimiz əsasında ərazilər minalardan təmizləndikdən sonra biz həmin ərazilərdə ancaq qazıntı axtarış işləri apara bilirik. Qeyd edək ki, bugünə də azad edilən ərazilərdə 16 kütləvi məzarlıq tapılıb. 500 insan qalığı aşkar edilərək şəxsiyyətlərinin müəyyənləşdirilməsi üçün aidiyyəti üzrə laboratoriyalara təhvil verilib. Bugünədək 35 şəxsin eniləşdirilməsi həyata keçirilib. İtkin düşənlərdən 73 şəxsin qalıqlarının ailələrə verilməsi istiqamətində hazırlıq işləri aparılır. Ülkər Əliyeva, Samir Göylərlə, Səmaya Quliyeva, ATV Xəbər. Ermənistan tərəfinin son bir neçə gün ərzində müntəzəm şəkildə bölmələrimizə qarşı törətdiyi hərbi təxribatlarda müxtəlif istiqamətlərdə hərbi qüvvələr cəmləşdirmək kimi addımlardan fikir yayındırmaq məqsədi ilə Ermənistan Xarici İşlər Nazirliyinin rəsmi Bakını məqsəd yönlü şəkildə vəziyyəti gərginləşdirməkdə təqsirləndirilməsi qəbul edilməzdir və onların bu iddialarının heç bir əsası yoxdur. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin Ermənistan Xarici İşlər Nazirliyinin son hərbi təxribatlarla bağlı bəyanatını şərh edərkən bildirib ki,
Ermənistan Konstitusiyasında, habelə bir sıra qanunvericilik aktlarında Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı davam edən iddialar, revanşizm cəhdlərinin mövcudluğu ölkəmizə qarşı Ermənistandan irəli gələn təhdidlərin miqyasını nümayiş etdirir. Ermənistana əlavə hərbi güc qazandırmaq səylərinin onların yeni gərginlik və təhdid mənbəyinə çevrilməsinə şərait yaradacağı şübhə doğurmamalıdır. Müxtəlif bəhanələr gətirməklə Ermənistanın aqressiv silahlanması təhdid mənbəyidir və Ermənistana bu təhlükəli yoldan çəkinməyə çağırış edilməsi zəruridir. Ayxan Hacızadə vurğulayıb ki, Ermənistan sülh prosesinə ciddi yanaşdığını sübut etmək üçün ziddiyyətli bəyanatlar və təxribatçı addımlardan çəkinməli, beynəlxalq hüququn norma və prinsiplərinə hörmət etməlidir. Azərbaycan öz növbəsində bölgədə ona qarşı təhdidlərin qarşısını ciddi şəkildə alacaq, sülh və quruculuq səylərini davam etdirəcək. Amerika Birləşmiş Ştatları Avropa İttifaqı Ermənistan formatında Brüsseldə keçirilən görüş Cənubi Qafqazı geosiyasi qarşı durmaya sürükləmək üçün kollektiv qərbin növbəti cəhdidir. Rusiya Xarici İşlər Nazirliyi Brüssel görüşünü belə şərh edib, bəyanatda qeyd olunur ki, regiondan kənar qüvvələrin Cənubi Qafqazın işlərinə məsuliyyətsiz və destruktiv şəkildə müdaxiləsi, region ölkələri və onların qonşuları arasında nifaq salmaq istəyir, regionda sabitlik, təhlükəsizlik, iqtisadi inkişaf üçün olduqca mənfi nəticələrə yeni haçalanmış fikirlərin yaranmasına, nəzarətdən kənar gərginliyin artmasına səbəb ola bilər. Aydındır ki, Qərb Ermənistanı Cənubi Qafqazda son dərəcə təhlükəli planlarını həyata keçirmək üçün vasitəyə çevirmək istəyir. Moskva Ermənistan rəhbərliyini Qərbin onu aldatmasına imkan verməməyə və ölkəni təhlükəsi vakumunun yaranması, iqtisadiyyatda ciddi problemlərin meydana gəlməsi və əhalinin ölkədən axın etməsi ilə müşayiət olunacaq yanlış yolla aparmamağa çağırıb. Ermənistanın Hakim Vətəndaş Müqaviləsi Partiyası dünən Brüsseldə Ermənistan Başnaziri Nikol Paşinyan, Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken, Avropa Komissiyasının sədri Ursula von der Leyen və Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell arasında keçirilən görüşün nəticəsindən şoka düşüb. Bu barədə Ermənistan mətbuatı yazıb qeyd olunub ki, Paşinyan Brüsseldə istədiyini almayıb. Belə ki, Hakim Partiya Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarından milyardlarla dollar yardım gözləyirdi, ancaq növbəti 4 il üçün yalnız 350 milyon avro və grant şəklində dəstək vəd edilib. O da qeyd olunub ki, Vətəndaş Müqaviləsi Partiyası Qərbin Ermənistanın mövcud hökumətinin fədakarlıqlarını qiymətləndirmədiyinə görə məyus olub. Dünən hakimiyyət dairələri bir-birlərinə təsəlli verirdilər. Onlar Nikol Paşinyanın hansısa gizli razılaşmaya nail olduğuna ümid edirlər. Buna görə Paşinyanla görüşü və məsələnin aydınlaşdırılmasını səbirsizliklə gözləyirlər deyə məlumatda vurğulanıb. Ermənistan Cənubi Qafqazda status quo-nu dəyişməklə qüvvələr balansını da dəyişməyi hədəfləyir. İrəvanın dünən Brüsseldə Avropalı tərəfdaşları ilə keçirdiyi görüş artıq yaxın zamanlarda bölgədə NATO-nun təsir imkanlarının genişlənəcəyini, Ermənistanın bu dəfə beynəlxalq imperializmin forpostu olacağını deməyə tam əsas verir. Bu isə bütün region ölkələrini narahat edir. Amma bir ölkədən, İrandan başqa. Görəsən, Tehran rejiminin ətrafda baş verənlərə bu cür seyirci qalmasının səbəbi nədir? Ətraflı Vüqar Bektaşın təhlilində. İrəvanın son davranışları bölgə üçün yaxşı heç nə vəd eləmir. Əksinə, indi də Avropalı ağaların himayəsinə sığınmaqla Ermənistanın sürətlə silahlanması, Azərbaycanla şərti sərhədə qoşun toplaması, revanşizm meyillərindən, açıq ərazi iddialarından əl çəkməməsi, regionda yeni gərginlik, bu dəfə böyük güclərin növbəti qarşıdurması ocağının qaçılmaz olacağından xəbər verir. Hazırki təhlükəli proseslə bağlı artıq region ölkələri, Azərbaycan, Rusiya, Türkiyə öz narahatlıqlarını bəyan ediblər. Amma maraqlıdır ki, kənar qüvvələrin regiona gətirilməsi qırmızı xəttimizdir deyərək həmişə əhnalə çəkən, şivən qoparan İran nədənsə narahat görünmür. Halbuki işğaldan azad edilən Azərbaycan torpaqlarında hətta adi malqara tövləsini belə NATO-nun hərbi bazası, İsrailin müşahidə məntəqəsi adlandırıb, Azərbaycanı hansısa qırmızı xətti ilə hədələyən İran, bugün Ermənistan sərhədinə Avropa İttifaqı, defakto isə NATO missiyasının gətirilməsini, ötən il Ermənistan ərazisində Birləşmiş Ştatların keçirdiyi hərbi təlimləri, Amerikalı hərbi təlimatçıların İrəvanı su yoluna döndərməsini, dünən isə Brüsseldə açıq-aşkar hərbi paktın yaradılmasını çox sakit, bir qədər də məmnunluqla müşahidə edir. Açıq-aşkar İranın çox sevdiyi qırmızı xəttinə tüpürürlər, amma İslam Respublikası nəinki buna qarşı səsini çıxarmır. Əksinə, Ermənistana, onun NATO-dakı yeni ağalarına hamballıq da edərək, öz təyyarələri ilə ermənilərə silah da daşıyır.
Demirik ki, adını İslam Respublikası koyan İran Müslüman təəssüb keşliyini nümayiş etdirib bizi müdafiə etsin. İranın İslam təəssüb keşliyini hələ 30 ilə yaxın Qarabağın işğalı dövründə dünya yaxşı gördü. Elə indi Qəzzada da ölən məzlum müsəlmanların qanı bahasına İranın qərb dünyası ilə apardığı gizli sövdələşmələri sözü gedən ölkənin siyasi riyakarlığının yeni tarixidir. Fələstini od içinə atıb indi də sadəcə siyasi bəyanatlar verən, ona buna ancaq hədə qorxular gələn İran əslində Birləşmiş Ştatlarla gizli oyuna əsasən alver etməkdədir. Belə ki, qərb İranın qanunsuz neft satışına göz yumur, İran da əvəzində Xristiyan dünyasının nəinki yaxın şərqdə, eləcə də Cənubi Qafqazdakı istənilən siyasətinə qarışmır. Körfəz ölkələrindəki gizli Amerika-İran görüşlərində əldə olunan anlaşmalarda İran hakimiyyətində təmsil olunan şəxslərin övladlarının Birləşmiş Ştatlarda təhsil almalarından tutmuş, ta onların rahat həyat və biznes fəaliyyətlərinə şərait yaradılmasına qədər istənilən razılaşmalara rast gəlmək olar. İndi İranın müqəddəs qırmızı xəttinə tüpürüldüyü halda nədən narahat olmadığı aydındırmı? Vüqar Bektaş, ATV Xəbər. Ağdam rayonunun Sarıcalı kəndi ərazisində detonator partlayıb, nəticədə anamanın əməkdaşı xəsarət alıb. Agentlikdən verilən məlumata görə hadisə 24 yaşlı Piriyev Anar Mürşidoğlu xidməti vəzifəsini yerinə yetirərkən baş verib. Alüminium gövdəli kiçik ölçülü detonatorun işə düşməsi nəticəsində əl və ayaq nahiyəsindən yüngül xəsarətlər alan Anar Piriyev rayon xəstəxanasına çatdırılıb. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Beynəlxalq mina təhlükəsi məsələləri ilə bağlı maarifləndirmə və mina təmizləmə fəaliyyətinə yardım günü Bakının Olimpiya stadionunda amputantlar arasında xeyriyyə futbol maçı ilə qeyd olunub. Oyuncuların əksəriyyəti minalardan yaralanıb. Bu barədə Euronews telekanalının Azərbaycanda və digər ölkələrdə mina təhlükəsinə həsr olunan sujetində bildirilib. Sujetdə qeyd olunur ki, Afrika minalardan ən çox təsirlənən qitə olsa da Avropada ciddi şəkildə minaların təsirinə məruz qalır. Hesablamalara görə Azərbaycan, Bosniya və Hersegovina və Ukrayna ərazisinin 1/3-ü minalanıb. Xeyriyyə təşkilatları qlobal səviyyədə daha aktiv fəaliyyətə çağırılıb. Anamanın idarə heyətinin sədri Vüqar Süleymanovun fikirlərinə də sujetdə yer verilib. Həmçinin o da əlavə edilib ki, BMT-nin baş katibi Antonio Guterres də məsələ ilə bağlı fikirlər qeyd edib. Sonda vurğulanıb ki, qiymətləndirmələrə görə dünyanın 64 ölkəsində 10 milyona qədər mina mövcuddur və hər il 2-5 milyon yeni mina quraşdırılır. Cəlilabadın Mikayıllı kəndində yaxın qohumlar arasında baş verən insident güllələnmə ilə nəticələnib. Məhəmməd Abdullayevə məxsus malqara qohumu Cavid Abdıyevin həyət sahəsinə keçib. Buna görə Cavid Abdıyev qohumuna irad bildirib və qohumlar arasında mübahisə yaranıb. Axşam saat 9 radələrində kəndin dərə hissəsində yenidən qarşı-qarşıya gələn qohumların mübahisəsi Cavidin hər iki ayağından ov tüfəngi ilə yaralanması ilə başa çatıb. Cavid Abdıyev xəstəxanaya yerləşdirilib. Məhəmməd Abdullayev isə polis orqanları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Ayın 5-də 20 sonlu radələrində Cəlilabad rayon mərkəzi xəstəxanasına hər iki aşağı ətrafının güllə yaralanması diaqnozu ilə daxil olmuşdur. Xəstəyə müayinə olunubdur. Hər iki aşağı ətrafının çoxsaylı qırma yaraları diaqnozu qoyulub. Xəstəyə cərrahi müdaxilə olunub. Hal-hazırda vəziyyəti stabildir. Cərrahiyyə şöbəsində müalicəsi davam etdirilir. Qəbələ şəhərində yol qəzası baş verib. Dünən saat 15 radələrində Qəbələ şəhəri ərazisində Əli Fərəcova idarə etdiyi Xəzər markalı avtomobillə yolu keçən piyada 1968-ci il təvəllüdlü Araz İbrahim Xəlilovu vurub. Piyada xəstəxanaya yerləşdirilsə də həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Daxili İşlər Nazirliyindən bildirilib ki, piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi ilə bağlı cinayət işi açılıb. Paytaxtın Heydər Əliyev prospektində Koroğlu metro stansiyası yaxınlığında bitum daşıyan iri tonajlı yük avtomobili aşıb. Nəticədə yanğın təhlükəli maye yola dağılıb. Təbibdən verilən məlumata görə qəza zamanı xəsarət alan 56 yaşlı şəxs müştərək travma və bədəni çoxsaylı yanıqları diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Yerə dağılan maye səbəbindən həm mərkəz, həm aeroport yolu istiqamətində nəqliyyatın hərəkətində sıxlıq yaranıb. Bir neçə istiqamətdə avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Hadisənin baş vermə səbəbi araşdırılır. Nəqliyyat İntellektual İdarəetmə Mərkəzi qəza ilə bağlı yük avtomobillərinin sürücülərinə müraciət edib, qeyd olunur ki, bəzi hallarda yük avtomobillərinin normadan artıq yüklənməsi, sürücülərin sürət həddinə və manevr etmə qaydalarına əməl etməməsi yol nəqliyyat hadisələrinin baş verməsinə səbəb olur, nəticədə yollarda sıxlıq yaranır. Qurum bu cür hadisələrin yaranmaması üçün yük maşınlarının sürücülərini yol hərəkəti qaydalarına əməl etməyə çağırır.
Gəncədə yağış bir sıra fəsadlara yol açıb. Bugün səhər saatlarında yağan leysan yağışdan sonra şəhərin bir neçə hissəsi sel sularına məruz qalıb. Bəzi yollarda nəqliyyatın və piyadaların hərəkətində çətinlik yaranıb. Sakinlər deyir ki, hər dəfə yağış yağanda bu vəziyyət üzləşirlər. Qarlıq yolda uşaqlar məktəb aparamırıq, yolu özə keçəmirik. Bir tərdə bu yolu görək, kim düzəldəcək, nə aracaq, bilmirik. Yağış yağanda həmişə olur. Yağış yağanda bu günlərdə olur yollar. Bir kanalizat sistemi yoxdur ki, geçsin. Bax, bizim günümüz bu yerdədir. Mən Gəncə şəhər sakiniyəm. Neçə ildir buradan gəlib gedirəm. Hər dəqiqə maşın remont edirəm. Adətə qurumlar gəlsin, bu işə baxsınlar, ölçü götürsünlər. İşıqlandırdığımız daha bir problem həllini tapıb. Ötən gün Zaqatala rayonu Muxaq kəndində məşə tullantıları üçün ayrılan ərazidə yaranan antisanitar vəziyyətlə bağlı sujet yayımlamışdıq. ATV xəbərin sujetindən sonra kənd bələdiyyəsi əraziyə xüsusi texnika cəlb edib. Ətrafa atılan tullantılar yığışdırılıb, eyni zamanda sakinlərin tullantıları atması üçün quyu qazılıb. Ölkədə Ramazan bayramının namaz vaxtı açıqlanıb. Qafqaz Müsəlmanları İdarəsindən verilən məlumata görə bayram namazı məscidlərdə aprelin 10-unda qılınacaq. Bəzi məscidlərdə namaz səhər saat 8, bəzilərində isə 9-da qılınacaq. Bunu məscidin axund və imamları insanların istəyi ilə özləri tənzimləyə bilər. Fitrə zəkatı isə Ramazan bayramından öncəki axşam bayram namazına qədər çıxarılmalıdır. Oruç tutan və ya tuta bilməyən hər kəs üçün fitrə zəkatı vacibdir və adətən ailə üzvlərinin sayına uyğun hesablanır. Qafqaz Müsəlmanları İdarəsi tövsiyə edir ki, fitrə zəkatını pulla hesablayarkən adam başına 10 manatdan götürmək məqsədə uyğundur. Fitrə zəkatını ənənəvi formada və ya bank kartlarından köçürməklə də çıxarmaq olar. Araq istehsalı sayəsində şərtlərə cavab verən istehsal müəssisələri bazarda qalacaq. Milli Məclisin Aqrar Siyasət Komitəsinin bugünkü iclasında müvafiq qanuna edilən dəyişikliyin müzakirəsi zamanı Dövlət Vergi Xidmətinin rəis müavini Samirə Musayeva belə deyib, bildirib ki, bu şərtlər əvvəlcədən elan olunub. İstehsalçılar birləşə və ya şərtlərə əməl etmək üçün addımlar ata bilər. Məqsəd bazarın şəffaflaşdırılmasıdır. Bu insanların sağlamlığı baxımından da vacibdir. Qeyd olunub ki, toylarda məşhur brendlərin adlarından insanlara saxta içkilər təklif edilir. Qanun qüvvəyə minəndən sonra kiçik kustar üsulla istehsal sahələri bağlanacaq. Çünki bu məhsullar insanlara, cəmiyyətə təhlükədir. Miniboss Business School Bakunun təşkilatçılığı ilə 6-17 yaşlı uşaqlar və yeniyetmələr arasında sahibkarlıq üzrə startup forumu 2024 keçirilib. Biznes məktəbinin tədris planının tərkib hissəsi olan startup forumunun məqsədi uşaq və yeniyetmələri biznes ideyalarının yaradılması üçün həvəsləndirmək, peşəkar mütəxəssislər tərəfindən bu ideyaların formalaşdırılmasına dəstək göstərməkdir. Startup Forum 2024 tədbiri çərçivəsində bu dəfə 17 komanda müxtəlif sahələr üzrə biznes layihələrini yerli biznes ictimaiyyətinə, tanınmış sahibkarlar və investorlara nümayiş etdirdilər. Layihələrinin biznes planlarını təqdim edən gənc sahibkarlar ideyanın üstün cəhətləri, hədəf auditoriyası, bazar araşdırması, maliyyə hesabatı və ən əsası ideyanın reallaşması üçün ilkin kapitalda səsləndirdilər. İyun ayının 8-i keçiriləcək milli çempionatda uşaqlarımız yenidən münsiflər heyətinin qarşısına çıxacaqlar və artıq hazır olan məhsul və xidmət barəsində ətraflı məlumat verəcəklər. Gürur verici bir faktı da nəzərinizə çatdırmaq istərdim. 2023-cü ilin iyul ayında Şotlandiyanın Glasgow şəhərində keçirilən dünya çempionatında EcoNotes adlı layihənin yaradıcıları birinci yerə layiq görülmüş və dünya çempionatının qalibləri seçilmişlər. Miniboss Business School qlobal bazarda yenilikçi iş metodologiyalarından istifadə edən 27 ölkədə 70-dən çox filialda mövcud olan yeganə məktəbdir. Məktəb özünə məxsus metodikasına əsasən uşaqların tam sahibkarlıq potensialının üzə çıxarılmasına və güclü liderlik keyfiyyətlərinin aşkar olunmasına geniş imkanlar yaradır. Bu il miniboslar münsiflər heyətinə biznes yönümlü tekstil, əyləncə, qida, parfümeriya, IT və ekologiya sahələrini əhatə edən startaplar təqdim etdi. Bizim proyekt bloknotlar haqqındadır. Ekoloji bloknotlar haqqındadır. Hansıların ki, bəzi səhifələri əkilə bilən səhifələrdir. Hansısa kampaniyalar ekologiyaya dəstək olmaq
istediklerini gösterirlerse bizden alabilirler bloknotları. Bizim proyektimizin adı Azbestidir. Bizim proyektimiz ibarettir kiseden, parfümden ve hamam eşyalarından. Yani hamama gitmek için neler aparmak lazımdır. Our project is about car air fresheners too. Bizim proyektimiz avtomobilin havasını təravətləndirən məhsulla bağlıdır. Bizim bir məhsulumuzun qiyməti 55 manatdır. Bu çox unikal, həm də dəbdəbəli məhsuldur. Keçən il bu komandaların sayı 11 idi, bu il komandaların sayı artıq 17-dir. 8 müsif heyəti, onların belə deyək, istədiyi grantı əldə etmək üçün onları dəyərləndirirlər. Grantlar müxtəlifdir. Ən aşağı məsələn grant istənilən grant 600 manatdır. Yuxarı istənilən məbləğ 2100 AZN-dir. Və grantın müəyyənləşməsi də uşaqların layihəsindən asılıdır. Need a specific hand sanitizer with the Bizim məhsulumuz xüsusi əl üçün dezinfeksiya edici ilə bağlıdır. Araşdırmalar nəticəsində məlum oldu ki, bizim dünyadakı rəqiblərimiz olduqca çoxdur. Azərbaycanda isə bu sadəcə bir dənədir. We're making Azerbaijan traditions. Biz Azərbaycanın çay ənənələrini özündə əks etdirən bir məhsul hazırlamışıq. Bu 4 qutudan ibarətdir. Onlardan ikisi Salam Aleykum adlanır. Bu qutuda bir armudlu stəkan, bal və çay var. İkinci qardaşım san adlanır. Bizdə tənbəl adlı qutu da var. Burada 25 çay paketi və bal var. Sonuncu isə ürəkli ol, çayxor ol adlanır. We are doing cadeboards for kids with cool designs. Biz uşaqlar üçün maraqlı dizaynlı lövhələr düzəldirik. İlk 10 lövhə üçün bizim 1000 manat ehtiyacımız var. Bizim layihəmiz Azərbaycana tətbiq et adlanır. Bu içində Azərbaycanla bağlı 12 kiçik qutu olan bir suvenirdir. Daha sonra münsiflər heyəti tərəfindən dəyərləndirilən startaplar üçün komandalara layihələrin həyata keçirilməsinə görə müvafiq grant ayrıldı. Çox gözəl nəticələr əldə edir uşaqlar. Əlbəttə ki, ingilis dillərinin də inkişafında, hər tərəfli inkişafda çox böyük töhfəsi var. Mən öz övladımı Minibus Business School-a gedəndən sonra uşaqdakı çox gözəl dəyişiklikləri hiss etmişəm. Minibus biznes məktəbində iki övladım təhsil alır. Bu məktəb uşaqlara ilk öncə özünə əminlik və kreativ düşüncə üçün inkişaf elətdirir. Erkən yaşlarda sahibkarlıq qabiliyyətlərini inkişaf etdirir. Qeyd edək ki, beynəlxalq təhsil şəbəkəsi olan Minibus Business School hər il olduğu kimi bu ildə sahibkarlıq üzrə 6-17 yaşlı uşaqlar və yeniyetmələr arasında startup forum, milli və dünya çempionatları təşkil edir. Qeyd edək ki, bu il minibuslar arasında dünya çempionatı 29 iyun 2 iyul tarixlərində Türkiyənin İstanbul şəhərində keçiriləcək. Məleyin Qlablı, Yunis Əhmədli, Rüfət Məmmədov, ATV Xəbər. 2016-cı ildən fəaliyyət göstərən Bravo marketlər şəbəkəsi bu il 8 yaşını qeyd edir. Bu münasibətlə media nümayəndələri ilə görüş keçirən marketlər şəbəkəsi strategiyası 2024-cü il planları haqqında ətraflı məlumat verib. Fəaliyyət göstərdiyi ilk gündən müştərilərinə sonsuz sevgi və məmnuniyyət hissi ilə xidmət edən Bravo marketlər şəbəkəsində keyfiyyət standartları xüsusi qorunur. Müştərilərinə daima keyfiyyətli, təzə, təravətli məhsulları təqdim etmək üçün qida təhlükəsizliyi qaydalarına həssaslıqla yanaşılır. Tədbirdə 2024-cü il korporativ sosial məsuliyyət layihələri də müzakirə olundu. 2024-cü ilin Yaşıl Dünya naminə həmrəyliyi ilə elan olması münasibəti ilə media nümayəndələri ilə xüsusi masterclass da keçirildi. Bravo marketlər şəbəkəsinin strategiyasının əsas qollarından biri şəffaflıq prinsipidir. Və yarandığı gündən bu günə qədər Bravo marketlər şəbəkəsi bu strategiyanı qoruyub saxlamağa çalışmışdı. Bu il artıq 8-ci ildir ki, Bravo sonsuz sevgi və məmnunluq hissi ilə bütün partnyorları, həmçinin də bütün müştəriləri ilə əlaqədədir. Qeyd edək ki, 2024-cü ilin əsas hədəflərindən biri də aydın promo və qiymət siyasətidir. Bu ildən başlayaraq Bravo marketlər şəbəkəsi Bravo Club loyallıq proqramını da müştərilərinə təqdim edir. Bravo müştərilərinə maksimum keyfiyyəti daima sərfəli, super qiymətlərlə təqdim etmək ənənəsinə sadiqdir. Müştərilərin səbirsizliklə gözlədiyi super manat kimi kampaniyalar bu ildə davam edəcək. Aydın promo və qiymət siyasəti ilə bir neçə yeni və möhtəşəm kampaniyalar da olacaq. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracaqlarımız bu qədər. Sizə dünyada və ölkədə baş verən ən son hadisələri ATV Xəbərdə izləməyə davam edin. Sağ olun, salamat qalın.